Mən Ağayev Damət Ağacışovlu, Bakı şəhəri, Nəsimi rayonu, İzzət Əhmədov küçəsi 32, mərtəbə 11 mənzili 2 ünvanında yaşayıram. Mənim bu güncə şikayətim Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevədir. Hörmətli Prezident, mənim şikayətim Azad Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-ci maddəsi, 222.1, 308 maddənin 1, 125-ci maddəsi və küllü miqdarda vergən yayma maddəsi ilə cinayət törətmiş Astana MTK-nın rəhbəri və Azərbaycan qanunsiyasının zidd dollaraq üçlü üç ölkənin vətəndaşı olan Fərhad Abbasov, onun qanunsuz təmsisləri olan qardaşı Rəfiq Abbasov, Yevgen Anatolyevic və binada icraçı direktor işləmiş Əli Mahmudovdandır. Beləcə də onların qanunsuz əməllərini örtbasdır edən Rəsim Bayran 20-ci polis bölməsinin tədqiqatçısı Elnur Həsənov, prokurorluq əməkdaşları və bütün bu şirkətin cinayətlərinin örtbasdır edilməsində hüquq mühafizə orqanlarına göstəriş verən şirkətə himayədarlıq elən və bina sakinlərinin şirkətdən şikayət edən zaman onları mənəvi psixi təzyiqlərə məruz qoyan, hətta məni və digər qonşunu şikayət etdiyim üçün bizi tutdurmaqdan belə çəkinməyən Azərışığın əməkdaşıdır, 51 olub bina sakinlərini haqsız yerə 6000 manat cərimə yazdıran və başda cənab prezident olmaqla Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarının Fərid Abbasovun etdiyi cinayətə görə İspaniya dövlətindən Azərbaycan gətirilib qanun qaçına çıxartmağa gücü çatmayacaq deyən məhkəmənin qərarını hölməsiz edən cənab prezidentin verdiyi tikinti sektoruna verdiyi tarixi fərmanların heç bir detallarına əməl olunmadan binaların binanın liftləri qəzarlı vəziyyətdə olan, qazı olmayan, fasadı olmayan, tox sistemi, su boruları demək qəzarlı və vəziyyət, yararsız vəziyyətdə olan binaya ismar axdı verdirən və həmişə də şirkətin tərəfin saxlayan və binada da deyir ki mən nə qədər varam ki bu şirkətə cinayət aş dinlədiyə çatılmağa imkan verməyəcəm deyən Federasiya Rum Mavini Günnar Rasulovadandır. Hörmətli prezident, mən artıq 3 ildir ki, bu işlərəvə də sizə dəfələrlə siyasi çağırış arzələr yazdım. Tiflis şəhərində, Qaf şəhərində, İstanbul şəhərində Uğur öndər nəbədəsinin üstünə çəkiliş edib sizə müraciət etdim. Həttə Türkiyədə Rəcəb Tayyəbərdağanın iqaməti yerinə gedib, Türkiyənin prezidentinin ünvanına ərizə yazdım ki, sizə mənim səsim çatdırılsın. Ax partiyanın əməkdaşları ilə, digər partiyanın əməkdaşları ilə görüşdüm. Türkiyədə deputat Şamil Ayrımla görüşdüm. Değil, Ankara şəhərində mərkəzinə çəkiliş etdim, televizya kanallarına çıxdım. Və burada Bakı şəhərində binanın üstünə çıxaraq özümə binanın üstünə çıxaraq prezident aparatının qarşısında gəlib üstümə benzin tökərək öz, özümə qəsd etmək fikrində oldum. Lakin yenə bunlarla bunlara, bunlara baxmayaraq günlər ərzində mənim səsimin sizə çatmasına eləcə də hüquq mühafizə orqanlarına şirkətin cinayət elətdiyi cinayətləri örtbas etməyə həmişə səylərlə kömək etmişdir. Cənab prezident, siz artıq özünüz demək olar ki, sonuncu müraciət çıxışlarınızdan birində vurğuladınız ki, mən xalqa deyib irgəndirmək istəmirəm ki, məmurluq özbaşınalığı Azərbaycanda həddən artıq çoxdur. Sözün həqiqin mənasında adın çəkdiyim bu şirkətin əməkdaşlarının qanunazı deyil onları onlara arxa duran polis əməkdaşının və protokolçu əməkdaşlarının Günel Rəsulova artıq mən iyrəndirdiblər və mən bütün bu hadislərə görə bir ay bir ay əvvəl bundan əvvəl Bakı şəhərində yerləşən Almaniyanın, Türkiyənin və İran səfirlərinin əməkdaşlarına telefon vasitəsilə zəng etdim, dərdimi danışdım və onlar mənə bildirdilər ki, əyazlı sürətə ərizəbizə təqdim edir. Hətta İran səfirlinin əməkdaşına bu dediyim subotu bu dediyim əməlləri təsdiq edən videom bir neçə videonu onun WhatsApp nömrəsinə göndərdim. Lakin yazdığım arzələri hələ də onlara gö göstərmə göndərməmişəm. Və bu yazdığım arzə haqqında, onlarla telefon zəng etdiyim haqqında dövlət məmurlarına da demək olar ki Mən məlumat vermişəm. İran səfərinə yazdığım ərizənin surətini sizə və digə baş konsulluqlara Fədaləsteyeva Dövlət Tərcümə Xidmətinə bütün dövlət qurumlarına göndərmişəm. Hörmətli prezident, mən bunları deməkdə şikayət etməkdə səbəbim nədir ki, Azərbaycan Respublikasının konstitusiyasının 30-cı maddəsində deyilir ki, Azərbaycan Respublikasının prokurorluğu qanunlarla nəzərdə tutulmuş qaydədə və hallarda qanunların icrası və tətbiqi olunmasına nəzarət edir. Qanunlarla nəzərdə tutulmuş hallarda cinayət işlərinin başlayır və istintaq aparır. Və prokurorluğun 5-ci maddəsindən buyurulur ki, araşdırma aparılan zaman qanunsuzluq yox, qanunçuluq olmalıdır. Bu, araşdırma aparılan zaman fiziki şəxslərin şəxsiyyətinə, vəsfəli şəxslərin isə şəxsiyyəti ilə yanaşı, onları vəsfəsinə də hörmət edilməlidir. Lakin əfəlsiz olsun ki, Traktorlu orqanların əməkdaşları 130-cı maddədə demək olar ki, nəzərdə tutulanların heç birinə əməl etmədilər. Əksinə Günnar Rəsulovun göstərişlərlə şirkətin bütün cinayətlərini örtbas etməyə nəzarət etdilər. Qanunlu qanunçuluq əvəzinə qanunsuzluq etdilər və mənimlə bərabər binada yaşayan bütün sakinlərin şəxsiyyətinə hörmətsiz edib, Günnar Rəsulovun şəxsiyyətinə və vəzifəsinə hörmət edib, bu işi örtbas etməyə səylə çalışdılar. Məncə deməyə olacım, mən bunu da inkar edə bilmərəm ki, 1 ildir Camran Əliyev Azərbaycan Respublikasının protokolluğu Prokurorlu təyin olunddan sonra Nəsimdə olan birinci araşdırma materialları da yenə korrupsiya idarəsinə aparılmış və 1 il bundan əvvəl Camran Əliyevin 2020-ci il iyun ayında Camran Əliyevin göstərişi ilə mənim korrupsiya qarşı mübarizə idarəsinin rəhbəri və ondan əlavə general nazim Rəcəbov onun müavinini idarə rəisi, idarə rəisinin müavinini və işi aparan prokuror qəbul etdi və mənə bildirdilər ki, 2 ayə qədər bu iş işə demək olar ki hüquqi qiymət veriləcək və hər şey həllin tapacaq. Artıq bir də yaxındır bu işə baxılmır və mən bu halda da martın 30-da Camran Əli və əzi ilə müraciət etdim, respublika prokuroruna ərizəmi təqdim etdim və yazılan ərizələrdə də göstərmişəm ki, əgər mənim işimə baxılmasa Mən Azərbaycan Respublikasını tərk edərək Türkiyəyə gedib orada atətin BMT-nin ofisinə müraciət edəcəm və Türkiyədə də adına demək olar ki İran İslam Respublikasının, Almaniyanın və Türkiyə dövlətinə səfərlərə müraciət edəcəm. Eləcə Türkiyə dövlətinə müraciət edəcəm və getməmişdən də əvvəl burada Bakı şəhərində Almaniyanın Türkiyənin və İran səfərlərinə yazdığım məzərləri təqdim edəcəm. Türkiyədən də İran İslam Respublikasının Təbriz şəhərinə gedib dövlət kanalı vasitəsilə cənab prezidentə müraciət edib bütün bu haqsızlıqları onların televiziya vasitəsilə sizə çatdırmağa çalışacağam. Əlimdə olan şirkətin cinayətini cinayətlərini sübut edən bütün materialları video müraciətləri, səs yazıları və digər faktları onlara sübut edib İran dövlətindən sığınacaq istəyib onların vətəndaşlığını qəbul etmək fikrində olacam. Məni bu halat çatdıran adın çəkib bu məmurlardır. Mən bu məmurlara ki, mən müraciət edəndə həmişə demişəm ki, mən artıq dövləti tərk edib başqa dövlətdən sığınacaq istəmək istəyirəm. Həmişə mənə bildiriblər ki, bu sənin hüququ, öz hüquqlarındır, hüquqlarınla istifadə edə bilərsən və də məmurların dediyi kimi öz hüquqlarımla istifadə etmək üçün bu yola əl atacağam. Bu mənim artıq sonuncu çıxışımdır və sonuncu yazdığım ərzədir və mənə də söz veriblər ki, aprel ayının 15-dən 20-nə qədər bu 20-nə qədər bu hüququ qiymət veriləcək. Və yenə təkrir edirəm, mənim bu dövlət orqanlarına, cənab prezident sizə etdim sonuncu müraciət yazdığım sonuncu ərzədir və dediyim kimi də Azərbaycan Respublikasını tərk edib, dediyim bu fikirlərlə, söylədiyim fikirləri həyata keçirtməyə büjə məcburiyyəti qarşısında qalacam. Əgər dediyim video müraciət vasitəsilə sosial şabeltəli etdiyim çıxışların, yazılım arzələrin Azərbaycan Respublikasının qanunlarına zərerdə qədər ziddiyyəti varsa, mən qanun qarşısında cavab verməyə hazıram. Və eyni zamanda mən burdan cənab prezidentə yanaşı Fort Alasyrova və başpaq Camran Əlefsizə də müraciət edirəm ki, mənim də sizə axırıncı çıxış, sizə də sonuncu müraciətim və yazılım sonuncu arzusu olacaq. Və sizin rəhbərliyi etdiyiniz qurumların əməkdaşlarının qanunazid əməllərinə görə mən bu fikirdəyəm. Və biz, bu, bu video müraciət vasitəsilə bütün dövlət orqanlarına eləcə hər kəyə müraciət edə bilirəm ki, mənim Demə, ola ki, heçsindən nə qorxum var, nə çəkincim var. Həmişə də dövlət məmurlarına demişəm ki, siz məni ancaq öldürüb səsimi kəsə biləcəksiniz. Bu mənim haqqımdır, öz haqqımı tələb edirəm və bu haqqımı da ölkə başçısına və prezidentə çatdırmaq üçün dediyim sonuncu variantların hamısını istifadə edəcəm ki, səsim ölkə başçısına çatdıra bilim.